Cevap ver. Oğlun hardadır. Mikhailo hardadır. Konuşacaksan. Cevap vereceksen ya yok. Arxamca. Sen hara. Reisin yanına apar. Deyəsən mən onu tanıyıram. Yaxşı, gözlə rəisə xəbər verim. Ata. Dala baxma. Veselin, Sən Mikhailonu xilas etməlisən. oğlumu əlimdən alan bir adamı Onu ələ verməsən. Söz verirəm. Həmişəlik evimizə qayıdacağam. Yalvarıram sənə ata. get buradan. Eşidirsən, onlar səni daxtarırlar. Əlamətlərindən belə görünür ki, Mikhailo özüdür. Beyxana sahibi də bunu təsdiq edə bilər. Mikhailo, əlamətlər. Bu əlamətlərə görə 3 Mikhailo asmışıq, ikisini də güllələmişik. Qocanı çağırın. Salam Mikhailo. Gerek ki sen deyirdin bunu tanıyırsan. Oo, görürəm ki, müharibə bu uca dağlara belə gəlib çatıbdır. Bağışlayın, müsyo, bəziləri deyirdi ki... Kes sesini! Sözüm yoxdur, müsyo. Hey koca, bunu tanıyırsan, adı nedir? Yox, bilmirəm. Səhv eləmişəm. Yine de kötü değil. Müsyo, Yeşildeki nedir? rəng fırça palitra. Demək ressamsan. Bəli, rəssamam. Adın, Auguste. familien Renoir, öyle mi? Yox, müsyo. Auguste Kraus. Renoir isə məşhur fransız impresionistidir. Ha, bunu da bilirsən. Müsyo. Çok acayip. Deməli Auguste... Kraus. Auguste Kraus. Kraus. Benim portretimi çekersen, Ah, müsyo. şəkil hoşuma gelmese, güllələnəcəksən. İşdir xoşunuza gəlsə, müsyo. Bu ressamlar niye hayasız olur Kraus? Kasıb adamam, müsyo. Belə portret yaratmaq asan deyil. Müharibə hamını birtəhər eləyir. Pardon? Maraqlanan kimdir? Heç kəs portretlə maraqlanmır. Le pas de lezel, müsyo. Le pas de lezel? O. Paris. Tu as Parisien Kraus? Oui, müsyo. Mən Parisdə anadan olmuşam, Saint-Germain'də. Atam Almandır, müsyo. Anam Fransız. Hər ikisi rəhmətə gedir, müsyo. Tupas, müsyo. Müsyo, portretiniz hazırdır. Doğrusu gözlemezdim. Məncə pis çıxmayıb, müsyo. Ancaq bilmirəm portretinizdə ləyaqət, hakimiyyət, aristokratlıq və qəddarlıq verə bilmişəm. Ha? Katlarlığımı ne de görürsen? Xəsislikdə. Çəkdiyim portretin pulunu vermək istəmirsiniz, müsyo? Dələduz. Yaxşı Kraus. Rəssam olmağına rəssamsan. Ancaq Mikhail olmadığını yakın bilmirəm. Müsyo. Siz necə bilirsiniz cənab Karanti? Məncə sizi nahaq çağırmamışam. Nə olub ki? Tanımadınız? Əcəb oxşuyur. Sən lap özünüzsünüz. Elə bil canlıdır. Bunu kim çəkib? Mikhailo. Bu nə zarafatdır, cənab Şulz. Siz ki Mikhailo'nun meydini özünüz gördünüz. Cənab mayor, General Gulbach sizi rasyada çağırır.
Mayor Schultz eşittir. Mayor Schultz eşittir. Deməli vurduğum bıçaqdan ölməmisiniz. Bu dəfə ölümdən qurtarmayacaqsınız. İndi mənim əlimdəsiniz. Yox, siz mənim əlimdəsiz Karanti. Siz məni bir dəfə faşistlərə satıb əvəzində çoxlu pul almısınız. Çox məzəli işdir. Qarşınızdakının Mikhail olduğunu danmağa məcbursunuz. Deyərəm ki, başqa bir qorxunç partizansız. Fərqi nə? Onsuz da asılacaqsınız. Mikhail olduğumu bildirib bu adla ölərəm. Nə olsun? Axırı ki ölümdür. Yox, fərqi çoxdur. Əvvəla mən özgə adla, yox, öz adımla ölərəm. İkincisi, faşistlər Mikhail olduğumu öyrənib onları aldatdığınızı bilərlər. Bu sizə ucuz oturmaz. Yaman tələ qurmusunuz. Qulaq asın Mikhailo. İkimiz də kəşfiyyatçıyıq. Bizə nə dəxli? Kim kimin qanını axıdır? Arxamca, biz təcili şəhərə qayıtmalıyıq. Sizi ələ vermərəm. Bir yerdə gedəcəyik cənab Karanti. Qorxuram ki, Mikhailo sağ ola. Monsieur, Portre üçün təşəkkür, Monsieur Kraus. Monsieur, mənim pulumu vermədiniz. Bu əbləhi bırakın, o doğrudan da rəssamdır. Monsieur,